və çalış bu ayda hər kəsə şəfqətli, rəhmətli davran. Ramazan el-mübarəkdir, ac qalarsan, biraz məsələn adət eləmişdin, məsələn işini nizama salmışsan, günü saat 10-da, 11-də istədiyin vaxta durardın, indi imsaka namaza görə bir 4-ün yarısı durursan, 3-dən yuxun da pozula bilər, proqramında da dəyişiklik ola bilər. Və yaxud məsələn adət eləmişdin günə məsələn bir 3 paska siqaret çəkəsən, axşama qədər indi siqaret çəkə bilmirsən, götürürsən bir siqaretə baxırsan, məsələn o üzə üçün mən şahid olmuşam, əməli şahidi görürsən ki məsələn hərdən təsəlli üçün baxır, yəni deyir iftara az qalıb, o nə təsəlli verir, bu buna təsəlli, hərdən görürsən bir götürür əlində o tərəf, bir burnunun o tərəfinə çəkir, bu tərəfinə. Deyir, bir iftar olar, nə çəkərəm? Amma ki, əslində bu sənin səbrün göstəricisidir. O zaman ona rahatlığı özündə axtar.